Mialgiya əzəllərə toxunan zaman ağrı, ağrıyan yerin bərkiməsi, düyünləşməsi, qalınlaşması ilə müşahidə olunan xəstəlikdir. Diffuz proseslərdə bütün əzəllər ağrıyır və həmin hissədə başqa əzəllərdən fərqli olaraq bərkimə sahələri tapılır. Mütəxəssislər bildirirlər ki, mialgiya kəskin və xroniki infeksiyon xəstəliklərinin çoxunda rast gəlinən bir simptomdur. Bu simptom özünü əzələlərdə ağrılarla biruzə verir. Xəstəlik zamanı bəzən əzələlərdə anatomik dəyişikliklər baş verdiyindən ağrının şiddəti daha da artır. Mialgiya əzələlərdə baş verən, yəni spazm nəticəsində müşahidə olunur. Hansı ki biz xəstə deyir, boynum tutulub, kürəklərində ağrılar olur. Ən çox yəni boyun, kürək hissədə müşahidə olunur. Lapatkalar nahiyəsində desə, kürək nahiyəsində. Bu burada gərginləşmiş əzələ bantlarıdır. Biz onu müayinə etsək, yəni sağ və sol müqayisə etsək, həmin tərəfdə sanki əlimizdə bir daşlaşmış loru dilinə desə, gərginləşmiş bir bant əzələni görürük. Bu əzələ müxtəlif səbəblərdən spazma uğrayır və xəstələrdə ağrı yaranır. Bu hər hansı disk patologiyalarından da sinir sıxılması ola bilər, əzələni gərginləşdirir. Yaxud hər hansı bir ani hərəkətlərdən, ağır götürmədən, uzun müddət kompüter başında oturmaqdan, kondisionerdən və digər səbəblərdən yarana bilər. Fizioterapevtin sözlərinə görə xəstəliyə diaqnoz qoymaq o qədər də çətinlik törətmir. Əzələlərə toxunmaq kifayət edir ki, mialgiya diaqnozunu təsdiqləsinlər. Müalicə əzələlərdə ağrının əmələ gəlməsinə səbəb olan xəstəliyi aradan qaldırmaqdan ibarətdir. Xəstəyə ağrı kəsicilər və fizioterapevtik müalicə təyin edilir. Eyni zamanda isti prosedurlarda məsləhət görülür. Mialgiyalarda daha çox biz, qadınlarda daha çox rast gəlirik. Düzdür, kişilərdə də rast gələ bilərik, amma qadınlarda əzələ ağrılarının daha çox rast gəlirik. Təbii ki, bu yaşda, uşaq yaşlarda müşahidə olunmur, daha çox yetkin yaşlarda müşahidə olunur. 30 yaş, 20-30-40 yaş üzəri daha çox rast gəlinə bilirik. Qadınlarda tam dəqiq bir səbəbi yoxdur ki, niyə bu qadınlar əmələ gəlir, amma yəni müxtəlif ev işləri olsun, yəni xüsusi işlərə uyğun olaraq da, yəni daha çox rast gəlinə bilər. Həkimlər bildirirlər ki, əzələ ağrısı artırsa, bir həftədən daha uzun müddət davam edirsə, ağrılı əzələ ətrafında qızartı və şişkinlik kimi infeksiya əlamətləri müşahidə olunursa, mütləq həkimə müraciət etmək lazımdır. Şahnur Qasımova, Rasim Bəhrami, STV Xəbər.